O nədədin ədədi ortası 15-ə bərabərdir. Bu ədədlərə daha 3 ədəd əlavə edildikdə bütün ədədlərin ədədi ortası 18-ə bərabər olur. Sonradan əlavə olunan 3 ədədin ədədi ortasını tapın. Ədədi orta ədədlərin cəminin onların sayına nisbətidir. Bunu istifadə edərək cəm bölünsün say, yəni 10 ədəd = 15 yaza bilərik. Deməli ümumilikdə cəm bərabərdir 15 vurulsun 10, yəni 150. Yeni cəmə biz yəni 150-yə hər hansı 3 ədədin cəmini, yəni müəyyən bir x əlavə edib onların sayına bölsək, sayı da olacaq 10 + 3 = 18 alarıq. Deməli 150 + bu 3 ədədin cəmi = 18 * 13. 150 + x = 18 * 13-ə vursaq 234 alarıq. x bərabərdir, 234 də bərabərdir 234-dən də 150-ni çıxsaq 84 alınır. Deməli, yeni alınan, əlavə olunan 3 ədədinin cəmi 84-dür. Bizə bu ədədlərin ədəd ortasını tapmaq istəyir. 84-ü də 3-ə bölsək, yəni 3 ədəd olduğu üçün sayına bölürük. Cavab elə 28. Yeni əlavə olunan ədədlərin ədəd ortası 28 olar.